şahsiyetle ünsiyet dolmak genç ressam için nadir hadisidir. Dahi bəstəkar görkəmli şəxsiyyət Üzeyir Hacıbəyliyə həsr olunan yeni film ekranlaşdırılıb. Üzeyir Hacıbəyli Bir Portretin Ştrixləri adlı bədii sənədli film tamaşada sənətkarın ömür yolunun müxtəlif mərhələləri əks etdirilib. Filmin layihə rəhbəri xalq artisti Ramiz Həsənoğlu, ssenari müəllifi Afaq Vasif qızı, quruluş rejissoru əməkdar incəsənət xadimi Adil Azay, təsvir rejissoru Adil Abbasov. Yazdığı tənqidi məqalələri görə onu ölümlə hədələyənlər bulur. Böyük bəstəkar Üzeyir Hacıbəylinin həyatında bəzi faktlar var ki, yeni ictimaiyyət onları yetərincə bilmir. Biz bu filmdə o faktları üzə çıxarmışıq və yeni bir Üzeyir Hacıbəyli obrazı təqdim eləmişik. Bu, Üzeyir Hacıbəyliyə həsr eləmək istədiyimiz böyük bədii filmin, belə deyim, son məşqidir Üzeyir Hacıbəylinin 140 illiyinə yeni, maraqlı, büyük iki serialı film qismət olarsa deyəcək. Arazın o tayında meşrutu hərəkatı. Filmdə hadisələr 1907-1943-45-ci illərə əhatə edir. Ekran işində Məhəmməd Əmin Rəsulzadənin, Əli Beysoyinzadənin, Sabit Rəhmanın, Mikail Abdullayevin və digər görkəmli simaların obrazları yaradılıb. Filmdə məhz Mikail Abdullayevin bəstəkarın portretinin çəkməyi ilə başlayır. Üzeyir Hacıbəylinin həyat yolu portretin ştrixlərində əks etdirilir. İndi zəhmət çək, nəyi və niyə bilmədiyini söylə, biz de ayrılmaq. Üzeyir Hacıbəylinin deməli bizdə xronoloji olaraq 2 yaşda verilibdi. 60 yaşında və 23 yaşında. Yaşlı vaxtını oynayan bizdə Ədalət Abdulsəmədovdur. Filmin əsas çəkilişləri Üzeyir bəyin ev muzeyində çəkilibdi. Filmin təqdimat mərasimində yaradıcı komanda ekran işinin ərsəyə gətirilməsi barədə tamaşaçılara məlumat verdilər. Film noyabrın 26-sı saat 16:15-də Azərbaycan televiziyasında yayımlanacaq. Gülnaz Hacıyeva, Emin Qəhrəmanzadə, Ümtaz Xəlilzadə, Mədəniyyət Xəbərləri.